Bütün Türk dünyasını salamlayıram. Azərbaycanımıza şen olsun. Bu gözəl günlərdə, qələbə çaldığımız bir zamanda böyük ustad Aşıq Ələsgərin 200 illiyi idi. Nə xoş təsadüf. Aşıq Ələsgər bir duhadır. Sözün düzü mən kiməm ki onu təhlil eləyəm. O elə bir duadır ki, ona nə veribsə Allah özü verib. Tükənməz eşq, məhəbbət, el sevgisi. Aşıq Ələsgər elə bir sənətkardır, onun dilini bilməyən tapılmaz. Mən hələ körpə yaşlarımdan Aşıq Ələsgərin sazının sözünün seyrindən böyümüşəm. Göyçə Borçalı məktəbi eyni bir məktəbdir. İnanın ki, yaşlı qocaların dilinin əzbəridir Ələsgərin sözləri. Mən bu bildiyim Aşıq Ələsgərin əksər şeirlərini əzbər bilirəm. Ancaq kitabdan yox, xalqın dilindən eşitmişəm. Aşıq Ələsgərin böyüklüyü də budur. Qürbət eldən bir qız sevəndə qocalar baxıb deyərdi gülə-gülə. Allah sən rəhmət eləsin, dədə Ələsgər. Qərib qürbət eldən qız sevən oğlan yaxın qonşusundan soruş halını. Qulluğa buyursan qulluğa getməz, Tanrı qırsın qız doğanın belini. Belə deyərdilər. Aşıq Ələsgər güllü, Aşıq Ələsgər külandam, Aşıq Ələsgər müşgünaz, yəni həyatda yaşayan qadınları adınla tərif edir. Müşgünazda bir məqam var, deyir ki, sağda solda qardaşların var olsun, corafları yaxşı bədən müşkünaz. Gör nə qədər elin dilində ürəyə yatan, qana, ilgə işləyən bir kəlmələrdir. Ələsgər həmişə haqqın tərəfində olub. Elə də olmalı idi, o sənətkar idi, o haqq aşığı idi. Onun çəkməçi ilə bir deyişməsi var, deyir ki, Siz talaş eylərsiniz iynə biz ilə, bizimki də gələr gedər söz ilə, əyri ol əyri ilə, düz ol düz ilə. İncikli yaraya qatma hayıfsan. Poeziyanın, şeiriyyatın hansı növünə əl atırsan, Ələsgər qızıldan bir hasar çəkməyir. O hasarı aşmaq olmur. Bu gün sağ olsunlar yaşayıb yaradan şairlərimiz də təcnis yazır. Ancaq Ələsgərin təcnisini oxuyanda, Dodaq dəyməz, dil dönməzini oxuyanda özünü göylərin yeddinci qatında hiss edirsən. Könülsən ki, düşdün eşqin bəhrinə, narın silkin, narın çalxan, narın öz. Dost səni bağına bağban eyləsə, almasın dər, heyvasın dər, narın öz. Ələsgərin ustadlığı buydu bax. Görün nə dünya yaradıb. Elə bir dünya yaradıb ki, o dünyanın tayı bərabəri yoxdur. Aşıq Ələsgər rəvayətlərindən belə məlum olur ki, bir gözəlin aldadıb nökər adına ağa özü alıb, yaşlı ağa. Orada çox gözəl məqamlara toxunur. O müşkün halını, qəmli könlünü eşidən də yazıq, bilən də yazıq. Ağlasam ağlaram mən səndən betər, oxladın qəlbimi gülən də yazıq. Bir mərdi sevəydin, sirdaş olaydın. Ömrünə gününə yoldaş olaydın, kaş ki quruyaydın, bir daş olaydın. Bəzənib bu evə gələn də yazıq. Hasar arxasına qala sökənər, İgid arxasına dala sökənə, Gözəl üzü axsaq qala sökənə, Alan da yazıqdır, gələn də yazıq. Ələsgər budur bax. Hansı bir şeirini oxuyursan, bir dünya gözünün önündə bir yeni dünya, bir yeni fəsil, bir yeni aləm açılır. Aşıq Ələsgər öz məhəbbətinə əmsi qızı Səhnabaniyi sevir, ala bilmir, nakam qalır. Onun nakam məhəbbətinin harayı da şeirlərinə gözəllik verir. Axşam sabah çeşmə sənin qarşında görürsən necə canlar dolanır. Çərşənbə günündə çeşmə başında gözüm bir ala göz xanıma düşdü. Pəncərədən qafil baxdım, gördüm ki, bir sona keçdi.
Hamısı Nahkam Eşqin məhəbbətidir. Hətta o əmsi qızının səhnabanı almayandan sonra xanımla deyişməsi var, deyir ki, xəstə könlüm minir Eşqin atını, gəh axtarı yerin yeddi qatını, gəh çıxarır Asimana nə dedim. Məhəbbətin qüdrətinə bax. Yerin yeddi qatını Asimana nə dedim. Yəni, Ələsgərin dili budur. Ələsgərin poeziyası budur. Mən hələ uşaq idim, bizdə 110 yaşında Pəri xanım adında bir xanım var idi. Onun atası ağa olmuşdu. Qardaşı da yox imiş. Sən demə, bu Pəri xanım təkcə atanın, ananın yeganə bir evladıymış. Ona görə bunun toyunda gedib Göyçədən aşıq Ələsgəri gətirib həmən ağa. O ağa gətirib aşıq Ələsgəri, o xanım mənə danışardı. Mən çox maraqlanardım. Deyərdim ki, sən gördün mü aşıq Ələsgəri? Deyirdi ki, onda qadınları qoymurdular bir yerdə otmağa. Ancaq aşıq Ələsgəri mən pərdənin arxasından gördüm. Hündür boylu, əl çatmaz belə, ün yetməz dağ kimi, dağ görkəmində deyir, bir aşıq idi. Özü də deyir ki, mənə tərif dedi toyumda. Onda atam qızıl onluqlar yağdırdı başına. Ələsgər o qədər xələt yığdılar ki, deyir Ələsgərə. Hətta ayrı bir at da bəxşladılar ki, onun apardığı xələti aparıb geçsin. O qədər cəmaat Ələsgəri sevirdi. İnan, deyir, Ələsgərin məclisində ayrı bir aşıq səsini çıxarda bilməzdi. Yəni, Ələsgər belə danışır, elin dili belə söylüyür, belə deyirsə də Ələsgər duadır. Aşıq Ələsgərin hansı bir şiirini oxuyursamsa, yenə deyirəm, orada əgər qəmin varsa qəmini, sevincin varsa sevincini görürsən, özünü görürsən. Dünyanın bugünkü, yəni Aşıq Ələsgərin şiirlərində dünya nə qədər yaşasa Aşıq Ələsgərin yaşamağa yolu var. Ona görə ki, təkcə o zaman üçün yazmıyor Aşıq Ələsgər o şiirləri. Hər zamana aid olan bir poeziya nətərdim toplusunu xalqa çatdırıb, poeziya dilindən elə çatdırıb ki, o tarixin hansı bir devrində desən, Ələsgər şeiri sənin imdadına çata bilir. Ələsgər belə bir aşıq olubdur. Mənim ona bir neçə şeirlərim var, ancaq cürət eləmirəm, demirəm. Mən ona müraciətlə də yazmışam, görün nurla da olsun aşıq Ələsgər. Mən də vallah Düzülqarı görmədim. Çünki onun görmədim şeyində insan elə bugünkü vaxtı görür. Bugünü görür, bu zamanı görür. Hər kəsə can dedim, canımı üzdü, istədiyim etibarı görmədim. Ələsgər çeşmələr göyçədə qaldı, gözəllər bəxtinə qurban dolanır. Axı, indi çeşmənin başına dolanmır, gözəllər öz bəxtinə qurban dolanır. Yəni ki, Ələsgərdən uzanlar yığılıb, 40 gün, 40 gecə danışsa, vaxt çatmaz. 40 ildə danışsan Ələsgərin təhlil eləməyə, Ələsgərin poeziyasını duymağa, Ələsgərin şiirlərini könlünə, qəlbinə köçürməyə vaxtın, zamanın çatmaz. Allah aşıq Ələsgərə rəhmət eləsin, cəmi ustadlara rəhmət eləsin. Aşıq Ələsgərin hariyə çəkirsən, bir nəsiyyət dolu nəsiyyəti var. Sadə xanım, bildiyimiz kimi möhtərəm prezidentimiz bu ili dünyəvi şairimiz Nizami Gəncəvinin 880 ili ilə əlaqədar olaraq Nizami ili elan edibdir. Çox qürur vericidir. Həm də Aşıq Pərinin 210 illiyidir və həm də Ustadlar Ustadı Dədə Ələsgərin 200 illiyidir. Həm də ki, qələbə duyduğumuz bir ildir. Ona görə də bugün bizim bir sənət adamları üçün, mədəniyyət adamları üçün, ədəbiyyat adamları üçün
çox məsuliyyətli bir ildir və biz həm oxumalıyıq, həm deməliyik, həm də öyrənməliyik. Bəli, bəli, bəli. Bəli, Aşıq Pəri Məclisinin qurucularındansınız, var olun, sağ olun. Nə yaxşı ki, Narınc xatına da Allah rəhmət eləsin ki, bu məclisi yaratdınız və bu məclisdə Aşıq Pəri ilə bərabər neçə ustadların poeziya nümunələri, yaradıcılıqları işıqlandı. Bugünümüzə qədər də yaşayır bu məclis. Sağ olun, var olun, hər zaman da bizlə bərabərsiz, bu yolda yorulmursunuz. Onu demək istəyirəm, siz Aşıq Pəri Məclisi olaraq Göyçə Mahalında Dədə Ələsgərin qəbrini ziyarət eləmişsiniz. İstərdim o haqda danışasınız. Demək, sözün düzü Aşıq Pəri Məclisini Burçalı verib. Mənim evimdə yaranıb, Narçıxatımdan mənim dostluğumda. Aşıq Pəri Məclisi Aşıq Sona oxuyanda, 70 yaşında Aşıq Sona zarıncı oxuyanda Narçıxatımdan Saadət Butov bu qərara gəlib ki, biz bir məclis yaratmalıyıq, istedadlı şairə qızları, aşıq qızları yığmalıyıq. Elə də oldu. Yəni ki, bu bildiyiniz kimi Narçıxatının öz dilindən də bu sözlər deyilib, təsdiq olunub. Mən öz yanımdan demirəm. Ona görə də Narçıxatın, səhv eləmirəmsə da, 84-cü il idi, yoxsa 85-ci il idi, bilmirəm. Gəldi Borçalıya, Borçalı yazarlarla bərabər biz bir avtobus tutduq, getdik Göyçə mahalına. Təşəbbüs Narınçıxatından gəldi. Narınçıxatından gəldi, bəli. Allah rəhmət eləsin. Ancaq Borçalıdan getdik. Bəli, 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 nə gözəl. Gəldi. Şəkiliniz var, mən sosial şəbəkədə görmüşdüm, bəli. Kimlər getmişdi, bəli? Borçalının yazarları da. Yadınızda kim qalıb? Seyfəddin idi. Əzim İsmailiyi gördüm. Əzim İsmailiyi idi. Canım sana deysin, o Dərya Nur şair var idi. Dərya Nur, bəli. Osman onda xəstə idi, başardı, gedə bilmədi. Mirzə Məmmədoğlu. Cəmi ustadlara. Əlxan Binnətoğlu. Əlxan Binnətoğlu idi, bəli. Vali Hacılar. Vali Hacılar idi. Bu tərəfdən də Aşıq Zülfüyü idi, mən idim, Gülar idi, Gülnügar idi. Oradan da Tərlan Göyçəliyi götürdük. Dəhsən Pakizə xanım da orduydu. Yalan olmasın, səhv olmasın. Getdik, bir avtobus tutduq, getdik. Ancaq özümüzlə biz yox da, kişilər heyvan götmüşdü. Yemək zat da götmüşdü ki, qərb elə gedirik. Ola bilər ki, nənə. Bu bir avtobus adamı qonaq eləyən dolar, eləməyən dolar. Ancaq Eldar İsmaili Narçıxatını da tanıyırdı, mən də tanıyırdım. Bakıda görüşmüşdük Eldar İsmaili'nə, şair Eldar İsmaili'nə gözəl qələmi var. Allah ona can sağlığı versin. Doğrudan da göyçəlidir. Hansı bir şeirini oxuyanda orada göyçə ətri hiss edirsən. Göyçə gülü havası duyursan, göyçə gülü ətrini duyursan. Getdik. Eldar İsmail evdə yoxdur. Uşaqlar zarafatla deyirdilər ki, nə, bəlkə bir bizi görüb bir avtobus, 25 nəfər adam yıxmıdır, vallaha bilmirəm, 23 nəfərim adam yıxmıdır, bir də bir balaca maşın qeydi falan. Dəyəndir, mən qatdım, dedim ki, elə düşünmüyüm, o şairdir. Yerdə olmasa, öyündə sizin yatmağınıza bir həsirsə, sərər üstə yatarıq. Elə düşünmüyüm. Elə avtobusun üzünü çövürdülər ki, gedə indi. Ələsgərin kəndinə gedək, ya kilsiyə gedək, orada qəbri ziyarət eləyək, görək nə olur. Bir də baxdıq ki, bir maşınla bir İsmail düşdü, əlinlə belə-belə elədi, əylədi bizi avtobuzu. İnan, o görüş mənim yadımdan çıxmaz, Güllü xanım. Burada çay çörək idik, getdik Aşıq Ələsgərin qəbrinə. Qəbri ziyarət elədik, orada Gülarəza saç çaldı, Zülfiyyə xanım saç çaldı. Bütün rəhmətlik Narçıxatının qızı rəhmətlik Tamirli xanım da orduydu. Nəvəsi Niyarı da götürmüşdü. O görüş mənim yadımdan heç vaxt çıxmaz. Heç vaxt. Sazın səsinə bütün cəmaat yığıldı qəbrin başına. Əmə ağlayırdıq. Onlar da ağlayırdı biz də. Sizi nə idi köyrəldən? Niyəsini bilmirdik. O görüşdən heç bir ad çəkmədi ki, göçü İran eylədilər, talan eylədilər. Nə qədər sonra? Üç oldu göyçə. Heç valla bilmirəm. Üç ay keçdi, dörd ay keçdi, deyə bilmərəm. Bir il tamam olmadı.
Orada bir kalxoz sədri var idi. Heyf ki, adını unutmuşam. Eldar İsmail'dan sonra bizi o qonağa apardı. Biz oradan çıxdıq. Geri dönəndə oradan çıxdıq. O qədər cəmaat yığılmışdı başımıza. Hamı köyrəlmişdi, niyəsə. Biz maşına dolanda inan Güllü xanım, hamı ağlayırdı. Biz də ağlayırdıq. Mən də ki, əldə evəmiş ağlayan bir adamım. Nar çıxatın ilə hönkür-hönkür ağlayırdı ki. Avtobus sürülüb gözlük. Bəlkə deyirəm, sizə ayan olmuşdu ki. Ayan olmuşdu, cəmaata ayan olmuşdu. Ay Allah, o qalxız sədrinin evi, eyvanı, baxçası mənim yadımdan çıxmıyır. Cəmaat avtobus gözdən itənə qədər əl elədi. Elə baxışlardan nələr duymadım, ay Allah, yadımdan çıxmıyır. O baxışlar qəlbəmə həkk olunur. Elə belə o baxışlar deyirdi ki, biz bu torpağa sonuncu gəlişimiz. Ayrılıqdır. Ayrılıq hökmü oxuyur. Eldar İsmail'in qapısında qadınlar saz açdılar. Saç. Yuxa yaydılar. İnan Güllü xanım. Kasalarda hər yer bir kasa qaymaq. Böyründə bir kasa bal. Mənim də səsim niyəsə boğulmuşdu, batmışdı. Oradan bana bir su gətdilər. O suyu içən kimi səsim açıldı. Mən hələ də dəhşətliyəm ki, o göyçədə nə hikmət var idi, o torpaqda nə hikmət var idi. Havası dərman, suyu loğman, belə yerdə çok deyirlər. Çox xeyv, çok xeyv. İnşallah Saadət xanım. Mən yoldaşım gildə göyçədən gəlmədilər, gözəl dərədən gəlmədilər. Yan o torpaqla belə məhəbbətim olub mənim. Mən gözümü açmışam, qaynənəm yana-yana, gözəl dərə, güllərini gözəl dərə. Öləndə məni al qoynuna, ölürəm gözəl dərə. Bax, belə yana-yana bayatı deyərdi. Heç yadımdan çıxmayırdı, oralardan danışardı, güldən danışardı, çiçəkdən danışardı. Üzü qara olmuş erməni müsəlman davasında qaçıb gəlmişdilər Dəmirçi Hasanlı kəndinə. Erməninin əlindən. Yəni, göyçə mənim üçün o qədər müqəddəs, balalarım üçün o qədər müqəddəs torpaqdır ki, mənim yoldaşım göyçəli salıyırdı da göyçədən idi. Oradan gəlməydilər. Ona görə o göyçə torpağıma o qədər əziz gəldi, o qədər. İnan göyçə gölünün qırağına getdik. Orada da bir balıq gedirdilər bizə. O balığın dadı da mənim damağımdan getmir, yadımdan çıxmır. Yəni ki, Aşıq Qərib dastanında deyir, bu ayrılıq bizə haqdan əmirdi, məgər mənim canım daşdı, dəmirdi. 7 il dediyin xeyrəq ömürdü. Ana, mən qəribəm, qərib. Bu qəriblik bizim alın yazımız olub. Parçalanmaq, bölünmək. Allah innən belə qıymasın. Allah prezidentimizin canını sağ eləsin. Başımızda həmişə olsun, başı uca olsun ki, o gedən torpaqlarımız geri qayıtdı. Yoxsa Göyçə kimi, İravan kimi, İravana mən xalq bayatlarını, deyimlərini, xalqın mahnılarını toplamışam. İravana nə qədər, İravanda bir gədə yandırdı məni. Qoymadı çıxan günə, kölgədə yandırdı məni, deyim. Gözəl bir xalq mahnısını toplamışam. Yəni, İravan da bizim olur. Borçalı da Azərbaycanın olur. Dərbənddə, Təbrizdə, ancaq bizi ömrü boyu parçalayıb bölüflər. İndən belə türkün sazı dinsin, bəxti gülsün, Allaha diləyim odur. Biz türkük, türkün türkdən sonra heç kəsi yoxdur. Türkün sazı dinəndə bəxti dinir. Qoy ələsgərlə, ələsgər ruhunla sazı dinsin türkün, bəxti gülsün, ya Rəbbim. Allaha diləyim odur. Bir Azərbaycan Türk qadını kimi, Türk anası kimi, Azərbaycan qadını kimi Allahdan arzum budur ki, Quranımın ayəsi tək torpaqlarım dəyişməsin, bölünməsin, parçalanmasın. Azərbaycanım şen olsun, var olsun. Ustadlara Allah rəhmət eləsin. Yenə deyirəm, ələsgər yaddan çıxılmaz, unudulmaz böyük duadır. Böyük bir sənətkardır. Ondan danışmaqla tükənməz.
aşık olup tərgi vətən olanın əzəl başdan pür kəmalı gərəkdir. İki misrayla bir dünya təqdim edildi. Aşıqsansa pür kəmalın olsun. Sazı necə çalarsansa, nə tər səsin də olarsa, əgər pür kəmalın yoxdursa da, sən heç kimə layiq döysən, elə layiq olmalısan. Elin bəyəndiyi bəy olmalısan. Aşıq Ələsgərin bütün şeirlərində elin bütün o nə tərdiyim qızıl, brilyant sözlərinin hamısı ustalıqdan işlənir. Yaddan çıxılmaz. Ürəyinə sarı yağ kimi yağlanır oxuduqca. Ustadlıq da budur da. Allah rəhmət eləsin. Təşəkkür edirəm Səadət xanım. Bugün qədir bilən xalqımızın böyük məhəbbətlə, böyük sevgilə 200 illiyini qeyd edəcəyimiz ustadlar ustadı Dədə Ələsgərin yubileyin təntənəsinə böyük ürəklə, eşqlə hazırlaşır. 100 il dövran sürən Aşıq Ələsgər min min məclislərə yaraşı oldu. Çoxları saz çaldı. Gəldi də getdi. Ələsgər zülmətdə görüşü oldu. Bəli, bu il Dədə Ələsgərin 200 ili yubileyi təntənəsidir. Göyüm göynəyən ruhu şad olsun. Ona görə ki, bugün onun məzarı tapdaq altındadır. Bu bizi düzdür, ağrıdır. Ancaq biz ümid edirik ki, necə biz müharibədə 44 günlük müharibədə qələbə çaldıq, inanırdıq, qələbəni də çaldıq. Və gün olacaq ki, Göyçəyə də gedəcəyik, Dədə Ələsgərin qəbrini də ziyarət edəcəyik. Göyçə yerindədir, biz oraya getməliyik. Və gedəcəyik. Sizə təşəkkür edirəm. Bu gözəl müsahibəniz Ulu Tanrının dərgahında Dədə Ələsgər ruhuna, Tanrının dərgahında bir dua kimi qəbul olunsun. Amin. Ustada rəhmət, sizə can sağlığı. Dinləyənlərə də möhkəm can sağlığı diləyirəm. Var olun, Səadət xanım.